Ayetül Kürsi Bəqərə suresinde yerleşir ki, bilirsiniz hamınız, bilmeyenler de inşallah bilenlere müracaat edilir. Gün ərzində bir dəfə Ayetül Kürsünü oxumaq. Hədis belə de buyurur, Allah bu insanı dünyanın min bəlasından, dünyanın min bəlasından amanda saxlayır. Və buyurur, bu bəlalar içərisində ən asan bəla fəqirlikdir. Ən asana da fəqirlikdən başlayır. Ondan amanda saxlayır. Və buyurur, min dənə də ahirətin bəlasından amanda saxlayır. O min bəlanın da ahirət bəlalarının mininin ən asanı İmam Baqir buyurur ki, qəbir əzabından amanda qalar o insan. Gün ərzində bir dəfə. Yatmamış oxuyursan, süb namazından sonra oxuyursan, özün bil. Ki, Əli əleyhissalam deyir, Peyğəmbər özü buyurdu, buyurdu, Seyyidul kəlam əl-Qur'an, cümlələrin ən gözəli, ta dünya yaranandan, qiyamətə icən, nə qədər ki söz deyiləcək, bu sözlər yığılacaq bir yerə, kitablar olacaq, o kitabların ən gözəli Qur'an-ı Kerim. Ən gözəl kəlimələr Qur'an-ı Kerimdə yığışıb. Ən üstün kitab Qur'an-ı Kerimdir. Bundan o tərəfə üstün kitab yoxdur. Və buyurur, bu Qur'an-ı Kerimin Seyyidul Qur'an Əl-Bəqərə. Bu Qur'anın da ən üstün surəsi, Seyyidi, ağası Bəqərə surəsidir. 114 surənin içində birinci surə, ikinci surə Bəqərə surəsi. Arxasıcan buyurur Seyyidul Bəqərə Ayetul Kürsi. Bu Bəqərə surəsində tacı Ayetul Kürsidir. Hamısı yığışlardı. Ən gözəl söz hansı oldu? Ayetul Kürsi. Sən gündə ən gözəl sözü deyirsən, Allah da deyir sənə, min dünya bəlasın, min ahirət bəlasından amanda saxlayıram. Sən de. Sənin işin demək olsun. Əli əleyhissalam deyir ki, mənə bunun fəzilətləri deyiləndən sonra elə günüm olmadı ki, Ayetül Kürsünü oxumayım mən. Hər gün Ayetül Kürsünü oxumuşam. Elə gün mümkün deyil. Hətta bunun insanın cisminə də xeyri var. O insanlar ki, gözləri zəifdir şam namazından sonra. Şam namazından sonra gözlərini tutursan, iki barmağınla bağlayırsan, Ayetül Kürsünü oxuyursan, o zayıflı inşallah gider. Mən bunu yaxınlarımdan biri, dostlarımdan biri eləmişdi. Özü dedi ki, bəli, Allah deyir, şahiddir ki, gözündən zayıflığı getdi. Özü ruhanıdır. Bunu eləsə insan bu qədər əcri var. Və bu surəni, bu ayəni kim oxuya? Qəbr əhlinə, qəbirsanlıqda yaşayanlara, qəbirsanlıqda yaşayanlara hədiyə eləyə, Allah deyir, o qəbirsanlıq ki var, orada nə qədər mömin var, nə qədər möminə xanım var, bu Ayetül Kürsüdən Allah ki, bu oxudu bir payı çatdıracaq hərəsinə. Bütün qəbirsanlıqda ölənlərə. Bu onlara aiddir, özünə aiddir budur ki, çünki deyir, qəbirsanlıqda məsələn oxudu bunu, qəbir əhlinə hədiyyə elədi, Allah bunun dərəcəsini 60 peyğəmbərin dərəcəsi kimi yüksəldər. 60 peyğəmbər. Adı bir insandan söhbət gedir. Bu qədər əzəməti var. Hələ deyil, qutarmadı. Hələ bu arasıdır. Hər hərf ki var orada Ayetül Kürsüdə, hər hərf ki var, hər hərfin müqabilində Allah Taala bir dənə mələk yaradır. Bak, bir dənə oxuduğun bugün, inşallah ged oxuy. Bir dənə mələk yaradacaq hər hərfin müqabilində. Neçə dənə hərfdir onun müqabilində. O mələklər qiyamətə icən yusəbbihu ləhu ilə yevmil qiyamə. Onun əvəzinə Allah'a təsbih edəcək. Subhanallah, subhanallah deyəcək. Mələk sənin üçün təsbih edəcək. Hər hərfin müqabili. Ayetül Kürsi. Kim bunu eləsin? İnşallah. Yeddinci məsələ. Bir insan ölə, aparalar bunu müqəddəs məkanda dəfn edirlər. Məsələn, Nəcəfi Əşrəfdə, məsələn, Kərbəlada, Bəqi torbağında dəfn elədilər orada. Allah deyir, çün orada müqəddəs insan yatır, onun hörmətinə sənə qəbir əzabı vermir.
Ya orada bir körüm kim yatır? Hüseyin yatır. Verme. Ama şartı da bu da iman olsun. Mümin olsun, imanlı olsun. Şimdi müminde günahı olup vereceği de qəbir əzabı. Müminlerin de bəlisine ait de qəbir əzabı. Təkcə namaz kılmayanlara ait olmayacak ki. Ama deyir, çün o müqəddəs torpağda dəfn olunmasan deyir, yox. Olmaz, da əzab vermərəm. Mümin şərtdir, iman şərtdir. Bir nəfər şəxs, təxminən bu şəxs özü 40 il olar ölüb. Ruhani də deyildi, alim də deyildi, amma həkim idi, imanlı bir insan idi, xidmət eləyərdi insanlara. Bir nəfər imkansız gəlsəydi, daha hər şeyi pulla ölçməzdi. Qalıb xəstə qırağda ölür, deyib birinci pulu ver, sonra baxın. Ölür ha orada. Can üstündədir. Baxmış. Elə də ölüb geçsə, narahat da deyil. İnsan da var, iman var, təqva var. Deyir, axı ölür indi, bunu qoyun belə. Yox, baxır. Bu həkim xeyrxalq insanıydı, xeyrxalq insanıydı. Bu nəql eləyir ki, deyib bir nəfər dünyasını dəyişdi, deyib mən də getmişdim Kazimeynə. Kazimeyn İraqdadır. İki dənə imamın qəbri oradadır. Deyir, mən getdim ora. 7-ci imamdan 9-cu imamın qəbri oradadır. Deyir, orada da adətdir. Yəni ki, ziyarətə gedənlər görüb, orada adətdir ki, kim ki orada dünyasını dəyişir, tabutla gətirirlər, imamın hərəmin ətrafında dövr edirlər, sonra aparırlar, dəfin edirlər. Deyir, gördüm, bir nəfəri gətirirlər imamın hərəminə tərəf. Ki, tabutu ki gətirirlər, dedim, mən də bilirdim ki, savabdır da cənazada iştirak eləmək. Deyir, mən də gəldim, iştirak edeyim, amma deyir, bir də onu gördüm ki, tabutun üstündə bağışlar mənim bu ifadəyə görə. Bir dənə qara itdi yanıb. Deyir, baxdım belə, yanındakıları üzümü tutdum, dedim, görürsünüz bir şey. Dedilər, nə görürük ki, tabutdur da? Deyir, başa düşdüm ki, heç kəs görmür, mən görürəm. Deyir, amma deyir, tabutu ki gətirirlər, it üstündədir. Deyir, gətirdilər, çatdırdılar ki, imamın o ümumi qapı ki var, oradan daxil eləsinlər, təvaf elətdirsinlər, üzr istəyirəm. İt deyir, düşdü oradan. Deyir, təvaf apardılar, tabutu təvaf elətdirdilər, dövr elədi, dövr eləyəndən sonra çıxartdılar bayra, imamın hərəmindən ki çıxartmışlar bayra, həmən it yenə gəldi, oturdu onun üstünə. Deyir, mən ondan sonra başa düşdüm ki, bu ölənin həqiqi simasıdır ki, gəlib onun üstündə, mən onu görürəm. Çox adam onları dövr elətdirərlər. Xeyri yoxdur. Çox adam olar ki, müqəddəs insanın yanında dəfn olub. Amma nə xeyri? Xeyri yoxdur. Müqəddəs torpaqda dəfn olur imanla, təqvayla. Bu iki. Üçüncü məsələ budur. Bir insan cəmaat namazında iştirak eləyir. Cəmaat namazına qiymət verir, dəyər verir. Bu insandan Allah Taala qəbrin əzabını götürər inşallah. Nə qədər bacarırsınız cəmaat namazı qılın. Nə qədər bacarırsınız. Hazreti Peyğəmbər daxil olur məscidə, daxil olub namaz qılıb qutarandan sonra çıxır məsciddən, görür iblis, şeytan dayanıb məscidin qapısının kənarında. Dedi, məni Allah bura göndərib, iblis deyir. Deyir ki, sən məndən bir neçə şey soruşasan. Peyğəmbər sual edir. Dedi, məlun, niyə mane olursan cəmaat namazında iştirak eləyənlərə imkan yaratmırsan iştirak eləsin? Cümə namazına məsələn getmək istəyir, cümə günü istəyir iştirak eləsin, 1000 dənə iş çıxardırsan, bəhanələr qalır məhrum. Niyə bu şəraiti yaradırsan, niyə qoymursan getsin iştirak eləsin namazda, cəmaat namazında? Deyir, özü qayıtdı ki, iblis ki, çünki ümmət ki yığışdı bir yerə, cəmaat namazını qıldı, mənim vücuduma bir dənə istilik daxil olur. Onlar qılıb qutarandan sonra bu istilik məndən əli çəkir. Əziyyət çəkirəm. Gözləyirəm, qılsın, qutarsın, rahatlaşın. Deyir, yaxşı məlun, niyə mane olursam mənim ümmətim ki yığışır bir yerə, dua eləyirlər bir yerdə, dua oxuyurlar bir yerdə, orada niyə mane olursan, qoymursan gəlsinlər dua məclisinə? Bəzi insanları da qoymaz şeytan. İstəyər dursun, geçsin dua məclisinə, qoymaz. Yapışar əlindən, ayağından şərait yaranmaz. Məhrum oldu. Duadan insan məhrum oldu. Burada diqqət elə, ümumi məclisdən söhbət gəlir. Bir var bir nəfər dua eləyir, bir də var ümumi yığışıblar. Məsələn, təvəssül duasıdır, kumeyl duasıdır, yığışmışıq bir yerə dua eləyirik. Şeytan orada gücün tökür ki, qoymasın ki insanlar yığışsın bir yerə dua oxusunlar.
Qoymur ki, qoymur. Dedi, niyə belə edirsən? Dedi, çünki ümmət ki yığışdı bir yerə, ümumi dua eləməyə başladılar, deyir, mən lal, kör, kar oluram. Ondan sonra mən də narahatam, istəmirəm bunlar bir yerə dua eləsinlər. Bunun mənası var, laldı mənası nədir? Daha vəsvəsə eləyə bilmir səni, dili tutulub. Daha qəlbinin içində girə bilmir. Sizinki bir yerə yığışmışsınız, nuraniyyətiniz bir-birinizə təsir edir, şeytanı o nuraniyyətlə lal eləyirsiniz. Şeytanı o nuraniyyətlə kör eləyirsiniz, daha səni görmür ki, hücum eləsin üstübə. Səni görmür, hücum eləsin üstübə. Bu qədər cəmaat namazına, xüsusi tapışırıblar ki, cəmaat namazına iştirak elə, tərk eləmə. Mühüm məsələlərdən biridir. Hədisdə var, cəmaat namazı təşkil olan. İnşallah bunu eləyərsən indi. Cəmaat namazı qılındı, qutardı, əlvi qaldırsan, dua eləyirsən. Allah deyir, mən həya eləyirəm ki, o məsciddən çıxmamış onun duasını elə qəbul eləməyim. Məsciddən çıxmamış duasını qəbul eləyirəm. Ya istəyini verərəm, ya istədiyindən yaxşısını verərəm, özünün xəbəri yoxdur. İndi Allah bilir nə verir. Demişəm bunda sizə. Bəndə orada bir səniyə narahat olacaq bəzi bəndələr qiyamət günü. Bəzi bəndələr ona görə narahat olacaq ki, niyə ya Rəbbəl aləmin duamı qəbul elədir? Qəribə sözdə, hə? Adam narahat olar ki, niyə duam qəbul olunmur? Amma bəzi bəndələr qiyamət günü narahat olacaq ki, niyə duamı qəbul elədin? Bilirsən niyə? Çünki ona bir dənə yer göstərirlər cənnətdə. Deyirlər, oranı görürsən. Deyir, hə, görürəm. Deyirlər, filan duanı eləmişdin, yadına gəlir dünyada. Deyir, bəli, vermədim ki. Deyir, yox. Deyir, bunu verdim ona bəzinə. Əlin qaldırır, deyir, ey, kaş dünyada heç bir duam qəbul olmayıydı. Hələ burada verəydin. Bu nə məqamdır?